Bismillahirrahmanirrahim. Alhamdulillahillahi wassalatu wassalamu ala Rasulillah. Amma ba'd. E, täkfir məsələsinə gəldikdə isə täkfir məsələsində önəmli qaydalar var. Əhlüs sünnə vəl-cemaanın əqidasının xüsusiyyətlərindəndir ki, elə bir məsələ yoxdur ki, onda qayda-qanun olmasın. Həmçinin täkfir məsələsində də önəmli qaydalar var. Bu qaydalardan birincisi bilmək lazımdır ki, təkfir şərqi hökmdür. Təkfir etmək məsələsi şərqi bir hökmdür. Və təkfir etməyin səbəbləri var. Və bunun qaydaları var. Və şərtləri var. Və həmçinin maneələri var. Və bunların üzərinə qurulan əsərləri və ya xotta təsirləri var. Ona görə Şeyx Əhsan ibn Teymiyyə rahmehullah Böyük Fətvalar kitabının 17-ci cildində 78-ci səhifəsində buyurur ki Təkkir etmək küfr hökmünü vermək şərəi bir hökmdür. Şərəi bir hökmdür. Və bunu ancaq şərəi dəlillərlə sübut etmək mümkündür. Nəyin küfr olduğunu hansı sözün Hansı əməlin, hansı etiqadın küfr olub-olmamağını şər'i dəlillərlə sübut etmək mümkündür. Necə ki həmçinin bu mənada sözü ər-Radd al-Bakri və ya istigha kitabıının 1-ci cildində 381-ci səhifəsində qeyd etmişdir. Deməli bu 1-ci qaydadan o nəticəyə gəlmək olur ki, bir insanın sözündə və əməlində Bir insan sözünə və əməlinə sözünə və əməlinə təkfir hökmünü vermək üçün buna birincisi bunu isbat etmək üçün şər'i dəlil lazımdır. Birinci şər'i dəlil lazımdır. Çünki şəriətdə ancaq kafir Allah və onun rasulu gördükləridir. Allah və onun rasulunun haqqıdı təkfir etmək. Ona görə Kitab va sunnədə şər'i dəlillərində təkfir olunmayan və yaxud da küfr hökmü verilməyən sözlərdə və əməllərdə təkfir etmək Allaha və onun rəsuluna iftira sayılır. Və bu birinci qaydadan çıxardılan faydalardan biri də odur ki, ancaq təkfir hökmünün şər'i dəlilləri bilən verə bilər. Şər'i dəlilləri kitab və sunnədən və icmada nən xəbəri olan adamlar verə bilər təkfir hökmünü. Və həmçinin bu qaydadan çıxardılan faydalardan biri də təkfir məsələsi şər'i hökm olduğuna görə bu məsələdə görə insan həddi aşmasın. Nə ifrata, nə təfridə varmasın. Çünki məsələ təhlükəlidir. Məsələ təhlükəlidir. Və bunun üzərinə hökümlər və tə, ə, əsərlər qurulur. Həmçinin qaydalardan və ən önəmli qaydalardan biri təkfir məsələsində mütləq təkfirlə müəyyən təkfirin arasını ayırmaq. Və yaxud da ümumi təkfirlə xüsusi təkfirin arasını ayırmaq. Bu Əhləsunnə və Cəmaanın etiqadıdır. Ümumi təkfiri götürənlər Xavariclərdir. Ümumiyyətlə bölmüyenlər Aralar arasında ümumi təkfirlə, mütləq təkfirlə, müəyyən təkfir arasını bölməyənlər isə murcielərdi. Və yaxud da bölməyə fərqi olmadığını deyənlər isə murcielərdi. Ona görə əhlüsünnə vəl-cəmaanın etiqadı etiqadında təkfir məsələlərində olan ən önəmli qaydalardan biri təkfir məsələsində ümumi təkfirlə və yaxud da mütləq təkfirlə müəyyən və xüsusi təkfiri ayırmaqdır. Ümumi təkfirə vəsfilə təkfir də deyilir əqida kitablarında. Amma xüsusi təkfirə fərdlər təkfiri də deyilir həmçinin əqida kitablarında. Ona görə əhlüs sünnə vəl-cemaanın əqidəsinə görə ümumi təkfiri demək üçün elm ehli olmanın şərt deyil. Necə ki deyirik ki, kim desə ki, Qurani-Kərim məxluqdur, kâfirdir. Kim namazın vacibliyini inkar edərsə kafirdir. Kim Allah azza və cəlləni axirədə, axirətdə görməyi inkar edərsə kafirdir. Ümumi hökmlər belədir. Vəsflərə hökm verirsən, vəsflərə. Amma xüsusiyə gəldikdə isə aynən bir insana həmen hökmü bir müəyyən bir insana şamil etmək istədikdə isə burada mütləq şərtlərin olması və manelərin aradan qalıxması lazımdır. Bu çox mühüm şərtdir bu məsələdə. Bu çox mühüm şərtdir bu məsələdə. Necə ki Şeyxülislam İbn Teymi rahməhullah Şeyxülislam İbn Teymi rahməhullah Böyük Fətvalar kitabının 3-cü cildində 230-cu səhifəsində və həmçinin Böyük Fətvalar kitabının 12-ci cildində 487-ci səhifəsində və 501-ci səhifəsində Və həmçinin Büyük Fetvalar kitabının 35-ci cildində 90 99-cu səhifədə və 165-ci səhifədə qeyd etmişdir ki icma elib ehli sünnə ki ümumi təkfirlə ümumi təkfiri xüsusi təkfirə şamil etmək düzgün deyil. Bu məsələdə icma var. Və həmçinin Bu haqqda danışan ən məşhur imamlardan biri, ən məşhur şeyxlərdən biri İmam İbn Əbil Əziz Şərhət Təhaviyədə bu məsələ haqqında geniş danışır. 357-ci səhifədən ta 358-ci səhifəyə kimi. Və həmçinin bu kitaba baxmaq lazımdır. Tənşiful Əsmə bi bəz məsələl-i icma. Orda da həmçinin icman ağlı olunur ki, Əhlüs sünnə vəl-cemaa deyir ki, Ümumi təkfirdə gələn gələn ümumi ümumi təkfiri xüsusi təkfirə şamil etmək düzgün deyil və bu mümkün deyil. Abdurrahman ibn Əsədi Rəhimeullah həmçinin qardaşlar Əl-Əl-İrşad fi məarifətil-əhkam kitabında bu məsələ haqqında geniş danışır və çox asan bir lüğətlə hansı ki kim bu məsələni oxuyarsa rahatlıqla başa düşür. Və Ərşad kitabının 207-ci səhifəsində. Həmçinin qaydalardan ən önəmlilərindən biri müəyyən təkfirə gəldikdə dayanmaq lazımdır, durmaq lazımdır. Hətta öyrənənə kimi ki, bu insanda fərdi təkfir olması, bu insanda şərtlər cəm olub və manelər ortadan qaldırılıb və manelər orta ortadan qaldırılıb. Və ən önəmli Agidə kitablarında gələn şərtlər odur ki, müəyyən təkfir etmək üçün qoyulan ən önəmli şərtlərdən biri odur ki, küfrü edən və yaxud da etiqad edən və yaxud da danışan birisi mütləq gərək mukhalif şəriətə mukhalif olduğunu bilməlidir. İkincisi bunu bilərəkdən etmiş olmalıdır. Üçüncüsü bunu özü seçərək Və ən önəmli maneələrdən müəyyən şəxsi təkfir etməyə mane olan şeylərdən birincisi cahillik. Kim hər hansı bir şəriətdə olan qadağanı cahillik ucubatından edərsə, ona hüccət qaldırana kimi təkfir məsələsində dayanılır. Və bunu növbəti mövzuda inşallah geniş şəkildə danışacağam. İkinci təkfirin maneələrindən ikrah. Yəni bir insan hər hansı bir küfr sözünü və ya küfr əməlini Ə, e, ikrah altında deyərsə, məcburən deyərsə o insan buna görə təkkir olunmur. Həmçinin maneələrdən bir insanın fikrinin bağlanması, yəni insan ola bilsin ki, sevincdən, ola bilsin ki, qəmndən, ola bilsin ki, qorxudan, ola bilsin ki, qəzəbdən ağlı fikri bağlanır, hətta nə dediyini bilmir. Belə olduğu halda da bir insandan küfr sözü və əməli meydana gələrsə, həmin şöyə görə insan təkkir olunmur. Həmçinin təkfirin mənalarından müəyyən şəxsin təkfirinin mənalarından şübhənin və təvilin ortadan qalxmasıdır. Çünki bəzi insanlar var ki, elə bilirlər ki, haqq üzrədir. Hətta etdiyi şeylər günah olan məsələlərdən olsa belə, elə bilirlər ki, haqqdır bu. Allahın əmr etdiyi elə bilər ki, budur. Bəzən əlində şübhə olur, bəzən ola bilsin ki, dəlil olar əlində, lakin təvil etmiş olur. Ona görə mütləq Şübəni ortadan qaldırıb üzərinə düşdüyü təəvil aradan qaldırmaq təkfir etməzdən qabaq şərtdir. Şeyx ibn Üzeymi rahməhullah bu haqqda qəşəng söz deyir. Şeyx ibn Üzeymi rahməhullah deyir ki bir insan ümumiyyətlə təkfir etməzdən qabaq iki məsələyə baxması çox əhəmilidir. Birinci məsələ bilməlidir ki bu söz, bu əməl Kitab-u sünnəyə görə küfrdür. 1. Bunun buna dalalet etməyindən əmin olmalı, çünki əksi təqdirdə Allah və Rəsulu küfr hökmünü vermədiyi şeyə bir insanın küfr hökmü verməsi Allahı və onun Rəsuluna iftira sayılır. 2. Həmin küfrün ister söz olsun, ister əmel olsun, həmin insana fərdi şəkildə şamil olmasını bilməlidir. Bu hökmün ona şamil olmasını bilməlidir. O mənada ki Bilmiş olmalıdı ki, həmin insanda təkfirdən qabaq qoyulan şərtlər şamil və haqqında e, qoyulan manelər ortadan qalxmış olmalıdı. Və bu məsələdə qardaşlar, bu məsələdə qardaşlar e, təkfirin təkfir-ül müəyyən məsələsində şərtlərinin və manelərinin təfsilatını bilmək istəyən qardaşlara tövsiyə elyərdim ki, Böyük fətvalar kitabına baxsın. Çünki bu məsələdə əsas Bayanətdir ki, bayanatdır ki, məsələdə əhlüssünnənin və cemaanın etiqadı nadir. Elm əhline sözlərini və bu dediyim şeylərə dəlil olaraq Kitab vas sünnədən və elm əhline sözlərini baxmaq istəyirsinizsə, Böyük Fətvalar kitabının 11-ci cildində bunu axtarın. Və həmçinin İbnül Qayyim Rəhmehullahın Madaricü Salikin kitabının 1-ci cildinə. Dururuz Səniyenin 10-cu cildinə. Böyük alimlər Ləcənənin fətvasına ikinci cildinə xüsusən də 11040 nömrəli fətvasına həmçinin Şeyx İbn Üzeymin Rəhməhullahın böyük fətvalar kitabının ikinci cildinə həmçinin Şeyx İbn Baz Rəhməhullahın fətvalarının ikinci cildinə çünki bunlar bu məsələ ilə bağlı bir çox suallar var və orada bəzi cavablar mücməldir, bəziləri isə təfsilatlıdır. Və həmçinin İbn Teymiyyə Rəhməhullah Ər-Radd alal Bakri və İstighaṯə kitabının birinci cildinin haqqın birinci cildində bu məsələ haqqında yenə vurğulayır. Həmçinin İmam Abdurrahman Es-Sa'di El-İrşad fi Ma'rifet el-Ahkam kitabında bu məsələ haqqında geniş məlumat verir. Ona görə qardaşlar bu məsələlərə, xüsusən də təkfir məsələlərində olan bu qaydalara mütləq və mütlək riayət etmək lazımdır. Ən azından burada açıq şəkildə başa düşülən odur ki, məsələ qəliz olduğuna görə ancaq bu məsələlərə əslində elm tələbələri, elm tələbələri bu məsələlə əslində alimlər Fətva dərəcəsinə yüksəlmiş insanlar və qazilər hökm verməsi məsləhətdir. Allahu Teala bizə rəhmet fədaları üçün və sallallahu əleyhi və səlləmə barəkətu ələ nəbinə Məhəmməd və ələhi və səhbi əcməin.